İndi baxacağıq nəyə? Mən belə bir şey eləyəcəm. Baxın. Pivotumu tətbiq edəndə neynədim? Gəldim. Bunu silirəm. Məlumat bazamın hər hansı bir xanasının üzərində insert got table dedim və özü avtomatik olaraq seçdi və OK dedim tətbiq elədi. Amma mən bir şeyə nəzər yetirirəm ki, sağ olsun. Janrı atdım yenə və janrların sayını tapdım. Bu gəldi mənə bu hissədə cəm verdi. Baxıram indi nəyə? Mən yeni bir kino əlavə eləsəm, gəlin janrı yox. Filmin adını bu hissəyə gəlin. Janrı çıxaraq. Film. Olsun. Yeni bir film adı əlavə eləsəm, sabah datama. Sağ olsun. Bir film adı əlavə eləsəm, tutaq ki, belə bir Excel yazdım. Digər məlumatlara ehtiyac yoxdur. Yaxşıcan, bir də eyni məlumatları saxlayaq. Mən gəlib əgər pivotuma baxsam, görürəm ki, ən sonda həmin o Excel adında, belə deyə, bu blank daki zəmdir, ona görə qalıbdır. Nəsə, qalsın problem deyil. Həmin o kino adı gəlib bura düşmədi. Yəni, standartda onsuz da mənim source, mənbə olaraq bağlandığım data dəyişikləri dinamik şəkildə pivota əks elətdirmir. Mən gəlib ya analyze bölməsindən refresh deyərəm ki, həmin məlumat bura əks olunsun və yaxud da sağ düyməni klikləyib refresh deməklə əks elətdirə bilərəm. Hal-hazırda Excel bura əks olundu. Excel-in əks olunma səbəbi o idi ki, gördünüz, blank yox oldu, Excel əks olundu. Çünki, yenə deyirəm, burada mənim Excel-dən əvvəl blankım var idi, burada cəm tapmışdıq, o idi. Amma əksində əks olunmamalıdır. Misal üçün, yeni bir kino tətbiq eləsək, misal üçün, belə bir LLLL adlı bir yazı yazdım və eyni məlumatları yenə kopyaladım və bu hissəyə yapışdırdım. Bittə, gəldim analyze və refresh deməyimə baxmayaraq, yenə də gəlib o kino əks olunur. Kinonun əks olunmama səbəbi nədir? Birinci, baxaq ona. Mən pivotumu tətbiq edəndə diqqətlə baxsam görərdim ki, hansı formada tətbiq elədi? Gəldi A1-dən R3727-yə qədər tətbiq elədi. Ki, 3727 mənim sonuncu kinom idi. Artıq mənim tətbiq elədiyim data 3728-ci. Yəni, prinsip etibarilə bu gəlib bu hissəyə düşməyəcək heç vaxt. Mən bunun üçün nə etməliyəm? Standartda bu hissəni belə bir analyzer seçim var, change data source, data source-u dəyişdir. Mən əgər hər dəfə yeni məlumat əlavə olunanda pivot table-ıma əks olmağını istəyirəmsə, yəni mən gəlib hər dəqiqə buradan bunu yeniləmək məcburiyyətində olmaq istəmirəm, çünki mənim üçün vaxt kiçikdir. Onun üçün bir neçə seçim var. Ya gələrəm, ümumilikdə bu hissəni, baxın, şəkildə ötürərəm, yəni bütün sütunları. A, R və OK deyərəm. Baxın, həmin kino əlavə olundu bura. Və bu hissədən gəlib, həmin o kinoları sildim. Aha. Və yerinə başqa bir kino əlavə etsəm, pivot table-ımda sadəcə analyze-dan refresh deməyim kifayətdir ki, baxın, həmin o kinonu əlavə elədi bura. Gördünüz, bayaqçından fərqli olaraq artıq yerinə yetirdi. Başqa yol nədir? Başqa yol odur ki, mən pivot tətbiq eləyəndə diqqətlə baxsam görərəm ki, burada nə yazılıbdır? Table range. Yəni, table dolar, range dolar. Bu nədir? Range. Hər hansı bir, belə deyək, xanalar toplusu. Bu pivotumu yenə sildim. Və bu, belə deyək, cədvəlimə bir ad verəcəm. Daha doğrusu, table yaradacam. Table yaratmanın qısa yolu nədir? Ctrl T, özü avtomatik seçdi və OK. Dizaynla bu table-a bir ad verəcəm. Tutaq ki, olsun film. Film adım verdim. Mən gəldim, yeni bir səhifə açdım və hətta bu səhifədə belə pivot, insert, pivot table deməklə icra eləyə bilərəm. Necə icra eləyəcəm? Existing worksheet bu OK-dir, yəni cari səhifədə tətbiq eləyirəm. Baxın, range hissəsinə daha gəlib bu hissədən hər hansı bir hissəni seçməyimə ehtiyac yoxdur. Sadəcə, bu hissəni sildim, yazıram film. Çünki table-da mən daxil eləyə bilərəm ora. Və table-ın adı filmdir. OK. Və həmin başlıqlardan ibarət bir mənə nədir? Pivot table tətbiq eləmiş oldu. Gəldim. Yenə filmin adını göndərdim bura.
Sayını tapmaq istəyirəm. Say onsuz da 1 olacaq. Bu məntiqə uyğun deyil. Gəlin büdcə edək. Sonuncu film nədir? Baxın, MMM-dir. Onsuz da burada daha göstərməyəcək. Çünki yenidən tətbiq edəndə A-dan Z-yə sıraladığına görə M-lərin içərisində həmin filmin adını göstərəcək. Ona görə biz gəlib həmin filmin adını M-lərin içərisində axtarmalıyıq. Baxın, həmin film burdadır. Nəsə, başqa məsələ bizdə başqadır. Mən həmin o MMM-i silib yeni bir film əlavə eləsəm, Excel adında yeni bir film əlavə eləsəm və Sheet 6-da Refresh desəm Analyze-dan, baxın, Excel adında film bura daxil olmuş oldu. Deməli, dolayısıyla mənəcər datalarımın, daha doğrusu datalarıma etdiyim yenilikləri refresh dedikdən sonra pivot table-ımı əks olmağını istəyirəmsə, onu ötürülmək üçün iki cürdür. Ya table şəklində ötürərəm, ya da ki, pivotuma daxil edəcəm datamı bütün sütunlar boyu tətbiq etməliyəm.